Videonu beğenmeyi ve kanalımıza abone olmayı unutmayın. Doğru Haber Azerbaycan, sizin operatif haber kanalınız. Dünyanın bütün ölkələrində olduğu kimi, Azərbaycanda da koronavirusun omikron ştammına yoluxma sayında yüksək artım müşahidə olunur. Peyvənd olunmayanları peyvəndə dəvət edirəm. Yoluxma sayları çox yüksəkdir, amma bu xəstəlik əsasən yüngül keçir. Ölüm saylarında artım yoxdur. Bundan sonra da yeni ştamlar yarana bilər. Qapanmalarla bağlı hökumət qərar verə bilər. Lakin düşünürəm, daha qapanmaya ehtiyac yoxdur. Qapanmaların lokal, yəni yerli olarak hayata keçirilməsini bütün ölkələrə tövsiyə edirik. Ümumi ciddi qapanmalara getməyə gərək yoxdur. Çətin dönemleri geridə bıraxdıq. Reportaj xəbər verir ki, bu sözləri Ümumdünya Səhiyyə Təşkilatının Azərbaycandakı nümayəndəsi Handi Harmancı deyib.